adam İmam Rıza'ya pənah apara, Əhl-i Beytə pənah apara mümkündürmü deyib biz ona pənah verməyək. 3 yerdə deyir qiyamətdə gələcəm zəvvarımın yanına, əlindən tutacam. Əməl dəftəri verilən yerdə. Əməl dəftəri bilsinədir, belə dəftər deyil. Əməl dəftəri həyatda elədiyin əməllərin sənə göstərilməsidir. İnsan istirab keçirdir, İmam Rıza gəlir deyir, narahat olma. Orada bilsən nə qədər İmam Rıza'ya ehtiyac var. İndi deyirik, gələcək deyəcək, heç narahat olma, mən buradayam. Gələcək bu mənada, gəlib dayanmayacaq ki, gələcəm, yəni əlindən tutacam. Bir dəfə ziyarət elə və bunlar olur. Gələcəm deyir, əlindən tutacam. Və ində sirat, körpüdən keçəndə. Sirat bizim doğru yolda getdiyimiz o istiqamətdir. Qiyamətdə körpü kimi görünür. Doğru yolu necə getmişik. Deyirlər, ora çatanda bir səs eşidiləcək. Va nəfsa. Cəmaat belə qışqıracaq. Va nəfsə, yəni vay canım. Ayaqlar titrəyəcək, ayaqlar büdürəyəcək və insanlar oradan dəstə-dəstə əzaba düşəcəklər. Ora çox həssas yerdir. Siratdan keçən yerdə İmam Rıza Aleyhisselam deyir, zəvvarımın yanında olaram. Deyirəm, narahat olma, indi keçəcək. Əlindən tutub apararam. Məşhəddə İmam Rızanı ziyarət eləyənlər. Üçüncüsü buyurur ki, və indəl mizan. Mizan nədir? Tərəzi deyirlər. Elə bilər ki, məsələn, dünyadakı tərəzidəndir, yox. Tərəzi qoyub bizim əməlləri çəkmirlər. Mizanul əmal Həzrət Əlidir. Əssəlamu aleykəyə, əssəlamu aləl mizanil əmal. Mizanul əmal nədir? Yəni, bizim əməllərimizi Həzrət Əlinin əməlindən müqayisə edəcəklər. Yəni, sən nə ola bilərdin, nə oldun? Adamın məyusluq gəlir də, elə deyil. Məyusluq gələndə ki, Həzrət Əli ilə mən müqayisə olunuram, onda İmam Rıza gələcək ki, bu mənim zəvvarımdır, icazə verin keçsin. İcazə verin geçsin. Adambazlıq, partiyabazlıq deyil bu. Bir xislət yaradır bu ziyarətlər adamda. Bir nur verir adama. Yoxsa bu mənim adamımdır, keçsin, indi sabah bir qulaq assın desin orada da. Elə o mənada deyil. Adam deyəndə ki, adamı olub kim orada nə mənfəəti var. Yəni bu mənim zəvvarımdır, uzaq yol gəlibsə, bu ziyarətdən bir nur əldə edib, bu nurun əzəmətini göstərmək istəyir. Ki o nurun təsirini göstərmək istəyir ki, bəli, orada gəlir İmam Rızanın o nuru sənin əlindən tutur, səni keçirdir.